Bakıda qayda pozan sürücülərin görüntüsü yayımlanıb. Kanal 13 xəbər verir ki, Avtosfer AS saytının yaydığı görüntülərdə hadisənin paytaxtın Mikayıl Əliyev küçəsində qeydə alındığı bildirilib. Belə ki, icra başçısına məxsus 01AA001 BMW markalı maşın və digər sürücülər sıxlıq zamanı qoşa xəttin tələbini pozaraq əks yola çıxıblar. Sürücülər axına qarşı hərəkət edərək qaydaları kobud şəkildə pozublar. Həmin görüntüləri sizə təqdim edirik.